Azərbaycan artıq enerji ölkəsi kimi dünya xəritəsində əhəmiyyətli yerdədir. Artıq qürurla deyə bilərik ki, Bakı dünyanın enerji atlasında xüsusi xəttə malikdir. Ölkəmizdə keçirilən Cənub Qaz Dəhlizi Məşvərət Şurası və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin iclasları da energetika sahəsində görülən işlərin analizi, qarşıdakı dövr üçün planların, perspektivlərin müzakirəsi baxımından xüsusi önəm daşıyır. Azərbaycan dünyanın enerji xəritəsini qlobal layihə təşəbbüsləri ilə dəyişməyi bacaran ölkədir. Bu, milli maraqlara söykənən pragmatik siyasətin nəticəsidir. Ölkəmiz artıq dünyada bu sahədə etibarlı tərəfdaş kimi böyük nüfuz sahibidir. Azərbaycanın təşəbbüskarı olduğu layihələrdən biri də Cənub Qaz Dəhlizidir. Azərbaycanın uğur hekayəsinə çevrilən bu layihə güclü qətiyyətin məhsuludur. Dəyəri 30 milyard dollardan artıq olan Cənub Qaz Dəhlizinin öz strateji əhəmiyyətini hələ uzun müddət qoruyacağı şübhəsizdir. Bunu Avrasiya materikində yaşanan enişli yoxuşlu geosiyasi proseslərdə sübut edir. Öhdəliklərini qeyd şərtsiz yerinə yetirən etibarlı bir tərəfdaş kimi tanındı. Əlavə olaraq Azərbaycan həm də qaz təhlükəsizliyində, qaz təminatında, Avropanın qaz təminatında önəmli bir rola oynayan ölkələrdən birinə çevrilməkdədir. Və baxmayaraq ki, Cənub Qaz Dəhlizi ilə bağlı ciddi skeptik fikirlər var idi və hətta Azərbaycanın kifayət qədər qaza malik olmadığını söyləyənlər var idi. Bütün bu fikirlərin fonunda Azərbaycan yenə də öz layihələrini həyata keçirməkdə israrlı oldu və bugün haqlı olduğunu sübut etdi. Son 3 ildə Azərbaycan Cənub Qaz Dəhlizi vasitəsilə 33 milyard kubmetrdən çox qaz ixrac edib. Təkcə ötən il Avropaya qaz ixracının həcmi illik 12 milyard kubmetrə yaxınlaşıb. Bu dəhliz vasitəsilə 7 ölkəni qazla təmin edən ölkəmiz Yunanıstan-Bolqarıstan interkonnektorunun köməyi ilə daha böyük coğrafiyanı əhatə edə bilib. Azərbaycan qaz ixracının həyata keçirilməsi ilə paralel ekoloji tarazlığa da həssaslıqla yanaşır. Azərbaycanın bərpa olunan enerji istehsalı sahəsində təşəbbüsləri dünyada yüksək qiymətləndirilir. Ölkəmiz 2030-cu ilə qədər enerji balansında bərpa olunan enerjinin payını 30%-ə yüksəltməyi hədəfləyir. Azərbaycan həm də yaşıl enerjiyə keçid prosesində iştirak edir. COP29 çərçivəsində 2024-cü ilin Yaşıl Dünya naminə həmrəyliyi ilə elan olunması da Azərbaycanın yaşıl gündəliyinə sadiqliyini nümayiş etdirir. Biz həm elektrik enerjisi, yaşıl enerji vasitəsilə elektrik enerjisi hasil etmək, günəş enerjisi, külək enerjisindən də istifadə edərək həm də gələcəkdə biz elektrik enerjisinin ixracında da maraqlı olan bir ölkə kimi öz mesajlarımızı verdik və bizi də etibarlı tərəfdaş kimi tanıyan Avropa və digər ölkələr qarşısında öz öhdəliklərimizi məhz yaşıl enerji sahəsində də yerinə yetirə biləcəyimizin bugün mesajını vermiş olduq. Təsadüfü deyil ki, 2030-cu ilə qədər sosial-iqtisadi inkişafa dair 5 milli prioritetdən biri də təmiz ətraf mühit və yaşıl artım ölkəsi hədəfini həyata keçirməkdir. Məleyin Qlablı, ATV Xəbər.